Bugün ölkəmizdə polis günüdür. Asayiş keşikçiləri daim məsuliyyətli, gərgin işdə çalışırlar. Bunu istər pandemiya dövründə, istərsə də 44 günlük vətən müharibəsində şahidi olduq. Kollektivin əksəriyyətini kişilər təşkil etsə də bu şərəfli peşədə çalışan qadınlar da var. Onlardan biri də Daxili İşlər Nazirliyinin əməkdaşı polis polkovnik leytinantı Kəmalə Ələkbərovadır. Ola bilər ki, hər kəsin həyatında müəyyən çətinliklər olsun. Ola bilər ki, insan bəzən həyatda hansısa maniyələrlə rastlaşsın. Amma bu o demək deyil ki, nəyinsə bir sonudur. 51 yaşlı polis polkovnik leytenantı Kəmalə Ələkbərova 25 ildir asayişin keşiyində durur. Hazırda yetkinlik yaşına çatmayanların işləri üzrə xidmət sahəsində çalışır. Bu iş mənim üçün çox əzizdir və dəyərlidir. Əsas işimiz, deməli, bugün hüquq pozuntusuna məruz qalmış, baxımsız, kimsəsiz uşaqlarla mütəmadi olaraq iş aparılmasıdır. Peşəni seçməklə asılı olmayaraq insan mütləq öz işini sevməlidir. Bu birinci şərtdir. Polis olmaq, asayişi təmin etmək uşaqlıq arzusu olub Kəmalə Ələkbərovanın. Ölkənin təhlükəsizliyinin təmin olunmasında onun da rolu olduğu üçün qürur duyur. Bu peşəni seçməkdə mənə elə birinci ailəm dəstək olubdur. Bugün həyat yoldaşım da elə polis sıralarındadır. Çox fəxr eləyirəm ki, oğlum da hərbi qulluqçudur. Polis ailəsi olaraq işimizin məsuliyyətini, gərginliyini daha yaxından hiss eləyirəm. Bir polis qadın hansı xarakterə malik olmalıdır? Mən qeyd edeyim ki, ən azından qadınlar daxili işlər orqanlarına qəbul olduqda sanki özləri xarakterini dəyişmiş olurlar. Ən azından ciddiliyi, diqqətliliyi, vətəndaşla münasibəti, davranışla qaydalarına əməl etməsi, ən azından polis əməkdaşı olaraq bir qadın nümunə olmalıdır. O, əgər ailəsində nümunə ola biləcəksə, o mütləq hansısa faydanı verməyə qadir olacaq. Polis peşəsinin çətinlikləri. Təbii, çətinliyi də var, onun özəlliyi də var. Ancaq bu çətinlik əgər işləyərəkdəndirsə, biz onu qəbul edəmirik ki, o çətindir. Təbii, bu günləri əgər polis bu çətinliyin arxasında durmasa, sabitliyin təminatçısı, təhlükəsinin təminatçısı olmasa, əlbəttə ki, biz belə rahat yaşaya bilməliyik. Bəs iş və şəxsi həyat? Bu məsələ mənim üçün heç də çətin deyildir. Azərbaycan qadını o qədər möhkəmdir, o qədər dözümlüdür ki, o bu işin öhdəsindən gəlmək ona heç də çətin deyildir. Mən çətinlik görmürəm bu peşəmizdə.